Bugün Ankara'da Türk Aksaqqalları Birliği ve Türkiye'deki Azerbaycan İş İnsanları Birliği'nin birgə təşkilatçılığı ile Ulu Önder Heydər Əliyevin ve Türkiye Cumhuriyeti'nin 100 illinə həsr olunmuş Türkiye-Türk Dünyası 100 yılı siyasi-iqtisadi əlaqələrdə yeni yanaşma modeli adlı konferans keçirilib. Qərbi Azerbaycan İcmasının sədri müavini, Türk Dövlətləri Təşkilatının sabiq baş katibi, millet vəkili Ramil Həsənin moderatorluğu ile Ankara Sheraton Oteldə keçirilmiş konferansda əvvəlcə Azerbaycan ve Türkiye'nin dövlət himnləri səsləndirilib, şəhidlərin ruhu sükutla yad edilib. Daha sonra tədbirdə təşkilatçılar tərəfindən hazırlanmış Heydər Əliyevin 100 ve Türkiye Cumhuriyeti'nin de 100 illiyinə həsr olunmuş video çart nümayiş olunub. Türk Aksaqqalları Birliyinin sədri Profesör Sudeyev İmamverdiyev ve Türkiye'de Azerbaycan İş İnsanları Birliyinin rəhbəri Elşən Quliyevin salamlama nitqinin ardınca konferansın çıxışlar hissəsinə keçid alınıb. Türkiye Böyük Millet Məclisinin sədri Numan Qurtulmuş çıxışında Azerbaycan-Türkiye münasibətlərinin davamlılığı, münasibətlərin yeni mərhələyə qədəm qoymasında Ulu Öndər Heydər Əliyevin atdığı tarixi addımlardan bəhs edərək Prezident İlham Əliyev və Türkiyənin dövlət başçısı Rəcəb Tayyip Erdoğan tərəfindən imzalanmış Şuşa bəyannaməsi ilə iki qardaş ölkə arasındakı proseslərin taclandırıldığını vurğulayıb. Türkiyə parlamentinin sədri onu da qeyd edib ki, Azərbaycan-Türkiyə münasibətlərinin bugünkü ürəkaçan səviyyəsi Türkiyə 100 ilinə böyük töhfədir. Həmçinin Türk dünyasının yeni 100 ilinin başlanmasının da təməlini qoyur. Hakim Ədalət və İnkişaf Partiyası sədrinin birinci müavini Efkan Ala çıxışında iki ölkənin hakim partiyaları arasındakı münasibətlərin inkişafından, birgə layihələrin uğurla davam etməsindən söz açaraq, mövcud əməkdaşlıq əlaqələrinin ölkələr arasındakı münasibətlərə böyük töhfə verdiyini vurğulayıb. Milliyyətçi Hərəkat Partiyasının sədri müavini Kamil Aydın da çıxışında Azərbaycan-Türkiyə münasibətlərinin bugünkü səviyyəsindən, iki ölkə prezidentinin milli maraqları ehtiva edən birgə xarici siyasətindən geniş bəhs edərək, əlaqələrin inkişafına bundan sonra da dəstək verəcəklərini bildirib. Daha sonra çıxış edən Azərbaycan Parlamentinin Səhiyyə Komissiyasının sədri müavini, Azərbaycan-Türkiyə Parlamentlər Arası Dostluq Qrupunun üzvü Profesör Rəşad Mahmudov, SETA Akademi Direktoru Profesör Fərhad Pirinci, RGS Anadolu Holdingin rəhbəri Bakı Ertekin, SOKAR Türkiyənin baş direktoru Elçin İbadov, Türkiyə-Azərbaycan qardaşlıq əlaqələrinin bütün Türk dünyasına nümunə olduğunu qeyd edərək, prezidentlər arasındakı sarsılmaz dostluq münasibətlərinin ümumi inkişafa töhfə verdiyini vurğulayıb. Əlaqələrin təkcə siyasi müstəvidə deyil, bütün sahələr üzrə dinamik inkişafda olduğunu qeyd ediblər. Konfransda Türkiyə Parlamentinin sədri Numan Qurtulmuşa, Hakim Ədalət və İnkişaf Partiyası sədrinin birinci müavini Fıqan Alaya, AK Parti sədrinin xarici əlaqələr üzrə müavini Zafer Sarıkayaya və Milliyyətçi Hərəkat Partiyasının sədri müavini Kamil Aydına Türk Aksaqqalları Birliyi və Türkiyədə Azərbaycan İş Adamları Birliyinin xüsusi plaketləri təqdim olunub. Zərin Tacmayız qızı Heydər Həsənli, Missiya TV.